Hamıya salam, mən Gülyə Mixra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün gördüyünüz kimi yenə işdəyəm. Saat indi səhər tezdən mən 8-dir. İndi başladım işə. Bugün bizim işdə ən çətin gün sayılır. Biz xiyar yığırıq karofqalara. Gördüyünüz kimi 3-4 ədəd karofqa düzətmişik bu qaydada. Göstərim. Belə, əslində çətin deyil düzətmək. Sifdə bilmirsən, sonra örgəşirsən. Deyim də necə olar yığmaq? Çox irilərini olmaz saxlamaq, yığmaq. Yəni, ən balacası belə olmalıdır. Bir də ki, çalışmalıyıq ki, üzərindəki güllər yığarkən düşməsinlər. Ona görə də səliqəli yığmalıyıq. Karofqalara düzürük. Deməli, düpbədüz olanları səliqəli düzürük belə. Çiçəkləri hamısı bu tərəfə baxmalıdır. Belə əyriləri isə ayrıca yığırıq. Sonra isə əksi tərəfi, üzü bu tərəfi. Və eyni qaydada oyan-buyan yığırıq. Budur, mən 12 karofqa yığdım. Yəni, belə düzürlər, çiçəkləri üstə çıxmalıdır. Bu da ki, əyrilər, invalidlərdir. İşçilər hamısı abedə gedibdir, indi mən də gedəcəm abedə, buraları süpürüm. Bu gördüyünüz saralmış yəni yarpaqlardır. Biz demək olar ki, lazım gəldikdə onları qopartmaq lazımdır. Görürsünüz də burada, əgər bu saraldısa, görürsünüz sarı şeylər var. Bunu vaxtında qopartmasan, yuxardakı yarpaqlara da xətər yetirə bilər də, yəni ötürə bilər. Ona görə də biz ilk dəfə 4 ədəd, haradasa bura qədər. Yarpaqları qopartmalıyıq belə. Yəni, bu boş olmalıdır. Bugün mən demək olar ki, oradan bura kimi qopartmışam. Gördüyünüz kimi. Qalan yerlər qalıbdır. Yəni, belə qızlar, mənim işim belədir. Sadəcə bu videonu çəkməkdə məqsədim. Elə bilə, yəni, göstərmək istədim. Çünki mənim qohumlarım da baxırlar mənim kanalıma. Həmişə məndən soruşurlar, harada işləyirsən, necə işləyirsən. Elə çəkmişkən elə onlar da görərlər. Görərlər ki, yəni necə işləyirəm, necədir işim. Həm də ki, səs vermədə ən çox məndən istədilər ki, vloglar çəkmək. Ona görə də
indən sonra çalışacağam reseplərdən başqa ən çox bloqlar yer tutsun kanalımda. Çünki məndən çox xahiş edirlər ki, bloq tez-tez çək. Yəni, belə qızlar. Ofşi, mən qurtarım. Sonra görüşərik. Bu gördüyünüz karobkada şeylərdir. Paketlərdə belə bir cücülərdir. Sağdırlar, yəni yaşayırdılar, ölü deyirlər. Onları belə bir ki, xiyarların yarpaqlarından asırıq. Belə bir şeydir. Buradan asırıq. İçində isə deyilənə görə cücülər var. Buradan çıxırlar cücülər və bütün yarpaqlara yayılırlar. Ətrafa yayılırlar. Ofşim, bilmirəm orada nə yeyirlər. Mikrobu yeyirlər bəlkə. Saralan yarpaqları yeyirlər. Məsəl üçün, burası görürsünüz, saralıbdır. Buranı yeyirlər ki, güya ki, qoruyur da. Xiyarı uzun müddətli eləyir. Bu arada səsim batıqdır. Xəstələnmişəm. Üstünüzə sağlıq. Və istehsal eləyir Ukrayna. Belə yəni, indi isə mən bunları asacağam xiyarlardan.